hədislərdə var, deyir, qiyamətin günündə, cəhənnəmin içində namaz qılan da var, Quran oxuyan da var, mücahid də var, infaq eləyən ki, ehsan eləyir, onlar da var, hətta şəhid də var. Təəccüb eləyirdi sahabə. Ya Rəsuləllah, necə yani cəhənnəmdə namaz qılanlar da olacaq? Cəhənnəmdə ehsan eləyən də olacaq. Həzrət bir-bir onları şərh verir. Deyir, çağıracaqlar namaz qılanı, danışdıracaqlar. Deyəcək, ilahi, səlləytu ibtiqa əvəzhik, namaz qıldım. Sənin rizayətüə görə cavab gələcək, yox, səlləytə liyuqalə ma əhsənə salatə filanin. Namaz qılırdın, səni tərif eləyələr, deyələr, nə gözəl namaz qılır. İzhəbu bihi ilənnar, aparın məni cəhənnəmə. Bir namaz qılan getdi. Deyir, birin gətirirlər mücahid, cəhad eləyirdi Allah yolunda. Gətirirlər, deyir, ilahi, qatəltu ibtiqa əvəzhik. Cəhad eləyirdim sənə görə. Cavab gəlir, yox, qatəltə liyuqalə ma əşcə əflanən. Ona görə müqatilə eləyirdin, cəhad eləyirdin, deyələr, filan kəs nə şücaət dedi. İzhəbu bihi ilənnar, aparın cəhənnəmə. Birin gətirirlər, Quran oxuyurdu, müsabiqələrdə iştirak eləyirdi, birinci yeri tuturdu. Deyir, ilahi, mən Quran oxuyurdum sənə görə. Deyir, təalləmtə liyuqalə ma əhsənə səvtə fulanin. Deyələr, nə gözəl səsi var, nə yaxşı oxuyur. İzhəbu bihi ilənnar, aparın cəhənnəmə. Ta gəlir çatır şəhidə. Deyir, ilahi, mən şəhadətə çatdım, canım var idi qurban verdim. Deyir, qatəltu fikə, ilahi, mən sənə görə bu işləri gördüm. Cavab gəlir, kəzəbdə, yalan deyirsən. Lakinnəkə qatəltə liyuqal cəriun. Sən getdün, müqatilə elədün, sənə deyələr cürətlidir, qorxmazdır. Şəhid oldun, onu da dedilər sənə, fəqəd qilə zalik. Onu istəmirdin, onu da dedilər. Thummə, umirə bihi. Allahın əmri gəlir, ta inki onu üzü üstə atın cəhənnəmə. Buna deyirlər riya. Bədbaxlıq belə şeylərdədir. Şeytanın ən kasasının su tutan yeri buradır. Namaz qılmasın yox, bilir o qılacaq. Amma namazda oyun çıxadır. Namazı bəziyir, özün göstərir. Riya insanda bədbəxtlikdir.